Salam dəyərli izləyicilərimiz, bu gün sizə Xırdalan şəhərində 4 otaqdan ibarət 2 mərtəbəli həyət ev çəkib təqdim edirəm. Çəkişə başladı ikinci mərtəbədə. Burada bir otaqdır, bu da ki eyvanı. Evimiz təmirlidir, kombi sistemi çəkilib. Döşəməsi taxta poldur, üstündəki laminat döşənib. Evimizin ikinci otaqdır. Bu ikinci mərtəbədə olan yataq otaqları. İndi birinci mərtəbədə düşəcəyik. Bu da ki sonuncu üçüncü otaq. Burada hamamla ayaq yolsu. Düşür birinci mərtəbəyə. Evimizin giriş qapısıdır. Burada qonaq otağıdır. İri bir qonaq otağı. Qonaq otağı pəncərəsi öz həyətinə baxır. Bir daha təkrar edim, Xırdalan şəhərində, Xəzinə Şadlıq Sarayından yuxarı sağ tərəfi 119 nömrəli marşruta yaxın. Mətbəx. Bu da ki hamamın ayağı yolsu. İşıqları elə qoşulublar. Pilləkənin altında belə bir kladovka. Çıxan evimizin çölünə. Evimiz 5 daş kürsü üzərində tikilib, darvazamız rahat maşın keçən həyəti var. Bu da ki evimizin çöl görünüşüdür. Evimiz kupçalı, qiymət 85 min manat.